Təqdim eləyin, adınız, familiyanız, hardan gəlmisiniz? Namazov, mən Namazov Elçin Namazoğlu, Şəmkir rayon Seyfəli kəndindən gəlmişəm. Bu da yoldaşımdır. Yoldaşımda miqren idi, başı ağrıyırdı, duramırdı. İndi şükür, yəni müalicə olunur, 10 gündür müalicə olunur, yaxşıdır. Məndə də ki, bel ağrısı idi, bir də qolumda ağrı var idi. Onlar da genə arı ilə, zəli ilə, bir də təbii məhsunlarla, məhsunlarla, məlhəmlərlə istifadə eləmişik, yaxşıdır şükür. Qızım, sən nə tərsin? Mən də şükür yaxşıyam doktor. Başımda miqren var idi, boynumda ağrılar var idi. Həmin ağrılar keçib gedib, əlimdə, ayağımda üşümələr var idi, onlar da keçib. Şükür yaxşıdır, müalicələr yaxşı gedir, yaxşı təsir edir. Allah köməyiniz olsun doktor. Sağ olun. Siz sağ olun. Var olun və gözəl Şəmkirimizə, Seyfəlimizə salamlar. Allah üstünüzdən keçsin. Sağ ol. Allah Sağ köməyiniz olsun. Var Elə olun.